gerisindeydi ve indi ikinci golü vursa bu qələbəmize yeni bir rəngarənglik atacaq. Yerlə də zərbə endirmək olar. Bu Belfastdakı oyuna çox gözəl bir cavab olacaq. Kim vurur? Mahir Şükürov. Yerlə zərbə endirmək olar. Yoxsa orada kim var? Cihan Özkara da var deyəsən. Ama qapıcı gördüm. Xeyr, Mahir Şükürov vuracaq. Mahir Şükürov ve gol! Şivali Irlandiya 0.